Zilzal Zəlzələ surəsi Mədinədən nazil olmuşdur. 8 ayədir. Bismillahir-rəhmanir-rəhim Bağışlayan və məhriban Allahın adı ilə. İd Yer özünə məxsus. Yaradılışın tarixində yalnız bir cədfə baş verəcək bir titrəyişlə titrədiyi zaman. Wa arjatil ardu astalağa Yer öz qiymətli yüklərini və çox dəyərli mallarını, ölüləri, mədənləri və xəzinələri çıxarıb atacağı zaman. وقال الإنسان ما لَهَا onun köksünden çıkan insan teajjüb ve dehşetle buna ne olup diyeceği zaman yaume izintuhdithu o gün Yer öz xəbərlərini açıb söyləyər. Köksündəkiləri çıxarıb atmağı onun elə danışmasıdır. Yaxud da o elə diləgələrək danışar. İnna rabbaka auha laha Ona görə ki, sənin Rəbbin ona vəhy etmişdir. O gün insanlar əməllərinin haqq-hesabının özlərinə göstərilməsi üçün qəbrlərdən dəstə-dəstə çıxıb haqq-hesab səhnəsinə tərəf gələllər və əməllərinin qarşılığı ya eyni ilə təcəssümü onlara göstərilsin deyə haqq-hesab mərkəzindən öz əbədi məskənlərinə doğru çıxarlar. Her kim bir zerre ağırlığında yaxşı iş görmüşsə onun karşılığını yaxud eyni ilə təcəssümünü görəcəyidir. Və hər kim bir zerre ağırlığında pis iş görmüşsə onu göreceydir.